Salam, hörmətli müəllimlər. Mən Fizlan Azadov. Yenə gözəl bir sualla qarşınızdayım və hər zaman çox çətinlik çəkdiyiniz bir sualı sizə mən çox asan bir üsulla həllini göstərəcəm. Sualımız belədir. 21 üstü 18 ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. Deməli, baxın, biz nə yazırıq bura? 21 üstü 18 ədədinin 15-ə bölünməsindən alınan qalığı istəyir bizdən. Burada belə bir üsul istifadə edəcəm müəllimlər və bunun üsulunun izahını sizə göstərim öncə. Deməli müəllimlər, məsəl üçün belə bir sual yazıram. Deyirəm ki, 48-in 15-ə bölünməsindən alınan qalığı tapaq. Və yaxud da ki, 48 olmasın, lap olsun, deyək ki, 54. 54-ün 15-ə bölünməsindən alınan qalığı tapaq. 54-ü 15-ə böləndə alınan qalıq neçə olacaq müəllimlər? Gəlin baxaq bura. 3 dəfə düşəcək 45 və qalıq qalacaq 9, düzdürmü? İndi baxın müəllimlər, mən bunu əgər 3-ə ixtisar etsəm nə olacaq? 3-ə ixtisar etsəm qalacaq burada 18 və burada 5. Bəs yaxşı 18-i 5-ə böləndə alınan qalıq nədir müəllimlər? 3. Deməli 3 nə? Müəllimlər, biz bunu müəllimlər 3-ə ixtisar etdiyimizə görə, qalığımız da 3 dəfə azaldı. 3 dəfə azaldı qalığımız. Deməli, biz nə edə bilərik? Mən əgər 3-ə ixtisar edəndən sonra tapdığım qalığı təkrar 3-ə vursam və əvvəlki qalığı tapmış olacam. Baxın, eyni üsuldan burada da istifadə edirəm. Nə yazıram bura? 21 üstü 18-i belə yazıram. 21 vurulsun, 21 üstü 17. Məxrəz də var 15. 21 ilə 15-i 3-ə ixtisar etsəm, burada qalır 7 və burada qalır 5. Yadımızda saxlayaq, 3-ə ixtisar eləmişəm. Yəni, sonda qalığı 3 dəfə artıracam. Nə qaldı burada müəllimlər? 7 vurulsun, 21 üstü 17 və bölünsün 5. Bilirik müəllimlər, hasilin qalığının qalıqlar hasilinə bərabər olması. Məsələn, nə deyirik biz? Deyirik ki, 7 vurulsun, 21 üstü 17 ədədinin 7-ni 5-ə böləndə alınan qalıq nədir? Baxın, 7 vurulsun, 21 üstü 17-dir. Bizə deyir ki, 7-ni 5-ə böləndə alınan qalıq nədir? 2. Bəs yaxşı, 21-i 5-ə böləndə alınan qalıq nədir? Təbii müəllimlər, bunu son rəqəmi ilə təyin edə bilərik. Sonu 1 ilə qutaran istənilən ədədin, istənilən qüvvətin sonu yenə 1 ilə qurtaracaq. Yəni, sonu 1 ilə qurtaran ədədində 5-ə böləndə alınan qalıq 1-dir. Yəni, bu qalığı 5-ə daha doğrusu bu ədədi 5-ə bölsək alınan qalıq nədir? 2. Bəs bizim normal qalığımız neçə olacaq müəllimlər? 2 vuraq 3 bərabərdir, 6 olacaq. Yəni, 3-ə ixtisar etdiyimə görə təkrar 3-ə vururam ki, bütün qalığı alım. Gördüyünüz kimi çox mükəmməl bir qaydadır.